Bugündən Rusiyanın veterinar və fitosanitar nəzarət üzrə federal xidməti Azərbaycandan alma və pomidor idxalına qoyduğu qadağanı götürüb. Bu barədə qurumun internet səhifəsində xəbər verilib. Məlumata görə, Azərbaycanın 8 alma və 19 pomidor istehsalçısı artıq məhsullarını Rusiyaya ixrac edə bilərlər. Qida Təhlükəsizliyi Agentliyi də Rusiya tərəfindən qadağanın götürülməsini təsdiqləyib. Azərbaycandan Rusiya Federasiyasına ixrac olunan pomidor və alma məhsullarına tətbiq edilən məhdudiyyətlərin aradan qaldırılması istiqamətində Qida Təhlükəsizliyi Agentliyi və Rusiyanın aidiyyatı qurumu arasında intensiv müzakirələr aparılır. Elə bu müzakirələrin nəticəsidir ki, daha 27 müəssisədən Rusiyaya pomidor və alma məhsullarının ixracına icazə verilib. Nəzərinizə çatdıraq ki, ötən ilin dekabrından Rusiya Azərbaycandan pomidor və alma idxalını dayandırmışdı. Xəyal Talıbov, Baku TV.